Firbürz'ün hayatında onu değerlendiren insan lazımdı. Başka insanlara yer ayırmaz, sevgiye çok dikkat veren insandılar. Elə sevər ki səni, elə sevər ki səni. Sən sadəcə onun sevgisini izləməklə qalarsan. Firbürz'ün insanları bunu deyim. Onlar üçün sevgi yox, birinci gələn güvəndir. Birinci güvən, əgər ona bir güvən verdinsə, o səni həqiqətən də o qədər qayğı, o qədər nəvaziklə sevəcək ki, bəlkə də belə deyim. Böyüdüyün zamana qədər görmədiyin sevgini onda görəcəksən. Sadəcə, belə yenə deyirəm, Firbürz'ünü dəyərləndirmək lazımdır sevgi baxımından. Sadəcə ona göstər hər şeyi, güvəni, inamı, hər şeyi. Firbürz'ü dominantdır, alfadır, bunu istəyir, bunu güvəni qazan, rahat yaşa.